Bugün Azərbaycan Respublikasının Milli Məclisinin informasiya portalının direktoru Pərdə xanımın adından, Cənab Prezident İlham Əliyevin adından Gədəbəy rayonunda Kommunal Müəssisələr Kombinatının direktor əvəzi Ruslan müəllimə Prezident aparatından göndərilmiş Milli Məclis informasiya portalı direktorunun əvəzi Ruslan müəllimi təbrik edirik. Rayonumuzda gözəl, rayonumuzda gözəl fəaliyyətinə görə baxmayaraq ki, 2 aydır direktor əvəzidir. Rayonumuzda analogu olmayan təmizliklərə görə, gözəl kollektivlə iş apardığına görə təbrik edirəm. Ruslan müəllim, sizi təbrik edirəm. Prezident aparatından fəxri diploma. Bunlar böyük Uzun ömür, sağlam. Sağ olun. Teşekkür. Onun da yüksək vəzifələrə görəsiniz. Sizdən çox sağ olun ki, belə kollektivimiz var. Direktorumuzun üzünü ağ eləyib başınız gelirsiniz rayonumuzda. Çox sağ olun.